Xəyanət nədir sizin üçün? Mən bir o sözə aid bir... Siz ahı da mülayim çəkirsiniz, Siruz bəy. Siz elə şeylər deyirsiniz, elə suallar verirsiniz ki, adam hətta əvvəlcə desəniz, ona hazır ola bilməzdim. Ancaq mənə bir sual verdi, İlmirə Axundova yazıcımız, səfirdir, indi uzun müddət vəkil olmuşdu. Mənə bir sual verir ki, Siruz deyir, de görüm, mənə Heydər Əlinin işləmək Hasan deyir, o da çətin idi. Mən dedim, İlmirə xanım. Mənim üçün şəxsən Heydər Əlidən işləmək çox asandı idi. Amma ümumi gələndə həlbəttə çətin işləmək. Heydər Əliyev səmiyyəti sevirdi, təmizliyi sevirdi, düzgünlüyü sevirdi. Və sənlə danışanda sənin gözünün içinə baxırdı, sən də baxırdın. Hər adam onun gözünün içinə baxa bilmirdi. Mən onu da sizə deyim. Heydər Əliyev insanın gözünün içinə baxıb onun içərisini, daxilini oxuyurdu. İndi xəyanət deyəndə əlbəttə ki, çox ağır sözdür və həyatda çox tez-tez rast gəlir. Çox tez-tez rast gəlir. Mən çox rast gəlmişəm. Ən çox sevdiyim, ən çox inandığım, ən çox vaxt sərf etdiyim insanlar sonda xəyanətkar çıxıblar.